çok çetin idi çıkmak ama inanırım ki galip geleceğim. Birinci defa için pis değil. Normalde de böyle. Kalkabildim. Necə gördünüz? Bu qayalıq çoxlarına qorxulu görünsə də, onlar üçün sanki əyləncə məkanıdır. Siyəzəndə yerləşən Beşbarmaq dağında təbii şəraitdə qayaya dırmanma üzrə açıq Respublika çempionatı başlayıb. Bugün Respublikamızda qayaya dırmanma üzrə 6-cı açıq Respublika yarışları keçilir. Yarışın ən maraqlı hissəsi ondan ibarətdir ki, yarışda oğlanlarla bərabər qızlar da qızğın mübarizə aparır. Yarışda Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyasının 20-yə yaxın klubundan, o cümlədən xaricdən 100 idmançı qüvvəsini sınayır. Yarışlar 3 gün ərzində, deməli təsnifat, yarım final, final üzrə bouldering, qısa məsafədə çətinlik üzrə, çətinlik və qoşa sürət yarışları üzrə keçiriləcəkdir. Yəni İran bərqəzər nəşdir, şahat nəsələn. Bu yarışa qatılmaq üçün İrandan gəlmişik. İnanıram ki, yarışda qalib gələcəm və qalibiyyəti öz ölkəmizə aparacağım. Təbii qayaya dırmanma bizim ölkəmizdə olmayıb. İlk dəfə təbii qayaya dırmanmada özümü sınayacağım. Özümə də çox güvənirəm və inanıram ki, qalib gələcəm. Yarışda iştirak edən idmançılar gördüyünüz bu düşərgələrdə məskunlaşıb. Hətta burada idmançıların rahatçılığı üçün hər cür şərait yaradılıb. İdmançıların tibbi tərəfdən təhlükəsizliyinin təmin edilməsi üçün tibb məntəqəsi də fəaliyyət göstərir. Gənclər və İdman Nazirliyi o cümlədən Farex, yəni Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyası tərəfindən qiymətli hədiyyələr və diplomlarla mükafatlandırılacaq. Yarışın məqsədi həm də qayaya dırmanmanı yeniyetmələr və gənclər arasında populyarlaşdırmaq, beynəlxalq yarışlarda ölkəmizi layiqincə təmsil edə biləcək idmançıları yetişdirməkdir.